Biz hal-hazırda Tovuz rayon Dondar quş kəndindəyik. Məhsul kənddəki 2019-cu ilin noyabr ayının 21-i, 2-ci şübə 2020-ci il yanvar ayının 6-sında vəhşicəsinə yandırılaraq kənd ərazisində cəsarət tapılan Nərmin Quliyevanın qətlində ittiham olunan artıq 2 ilə yaxındır məhkəmə prosesi davam edən İlkin Süleymanovun doğulub boya başa çatdığı ata baba evindəyik. Məsəl evdəki hüquq mühafizə orqanları tərəfindən İlkin Süleymanovun 47 gün boyunca bu evdə Nərmin Quliyevanı bu evdə saxladığı ictimaiyyətə açıqlanmışdı. Biz yaxınlaşaq İlkin Süleymanovun bacısı İlhamə xanıma xoş gördük. Qısa da olsa fikirlərimiz var. Bizə mümkün isə həmin İlkin Süleymanovun Nərmin Quliyevanı saxladığı iddia edilən hüquq mühafizə orqanları tərəfindən açıqlanan otağı çəkək. Olar. Mən dəfələrlə bu haqda hər dəfə reportaj vermişəm. İlk öncələr belə dezinformasiyalar yayıldı ki, ilkin şəxs evi var, özü şəxsi evində saxlayıbdı, ayrı yaşayıbdı. Amma bugün o şəxs evi ortaya qoya bilmirlər. Çünki ilkin heç bir şəxs evi yox idi. İlkin bir ailəsində yaşayan adam olubdu. Tək evi olmayıbdı. Gördüyünüz kimi, bax, bir həyətimizdir. Burada, bura, hər ikisi bizim evimizdir. Bunun altında indi siz bayaq girdiniz, gördünüz ki, yaşayışdır, orada hər bir şeyimiz var. Və indiyə qədər mən bunu heç arada açıqlamamışam. Bir hadisə baş vermişdi. Demək, yanvarın 6-sında bu qız vəhşicəsinə yandırılıb öldürüldü. Yanvarın 8-i, 9-u günü. Dəqiq tarix yadımda deyir ki, 8-i günüydümü, 9-u günüydümü. Cəsədi basırılandan sonra, yəni mərhum dəfnində mən özüm də getmişdim. O dəfn olunandan sonra, evə gələndən sonra bizim evimizə polislər yenə gəldi. Burada polislər məndən bir-bir soruşdular. Ora nə üçündür, ora girirsizmi? Dedim, əlbəttə giririk, özlərinə aparırım. Bəli, bir-bir. Bu bayaq getdiyimiz birinci mərtəbə. Dedim, əlbəttə bizim burada bütün otaqları göstərim. Bura bizim qış azuqəmizdir, burada kuxnamızdır, bir işimiz burada görürük. Dedi, bəs hamama girirsinizmi? Dedim, əlbəttə gündə hamam ola, ora girməyəsə mümkünsüz bir şeydir. Hər gün bir neçə dəfə giririk. Dedi, bəs bura girirsinizmi? Dedim, bəli giririk, biz gündə yemək pişiririk, kartofumuz, soğanımız, hər bir şeyimiz buradadır. Dedi, bəs baxdı, bəs ora girirsinizmi? Dedim, yox, o otağa düzdür, qışda yaşayış üçün şəraiti yoxdur. Biz orada qardaşım, Bakıdakı qardaşım yayda gələndə öz ailəsindən qalır, amma qışda orada qala bilmirik. Orada yalnız mermeyvə saxlamaq üçün, bərk otaqda mermeyvə saxlamaq üçündür. O birisində isə yaşamaq üçün olan yerdə qışda yaşanması mümkün deyil. Mən bugün düşünürəm ki, onlar məndən niyə soruşulurdu? Nə üçün soruşulurdu? Sadəcə bu planı hara quraq? Məsələ bunun üçünmüş ki, görəsən bunların hansı otağına giriş yoxdur, biz bu işi ora quraq. Mən bunu sonradan başa düşdüm. Bu oyunu oynayanların da Allah bəlasını versin. O cinayəti törədənin də Allah bəlasını versin. Arada bir məzlum körpə var. İlkin qardaşımdır. Müdafiə edəcəm sonuna qədər biz bunun arxasından gedəcəyik. İlkinin günahsızlığı üçün əlimizdən gələni sonuna qədər edəcəyik. Amma arada bir körpənin qanını batıranlara ar olsun deyirəm. O bir körpənin qanını batırmaq, Allah qarşısında nə cavab verəcəklər ona? Nə cavab verəcəklər? Fikirləşsinlər, düşünsünlər ki, o körpə bəlkə onların öz evladları olardı. Onda onun qanını batırmağa çalışardılar mı? Nəyə görə batırırlar bu qanı? Düşünməli çox şeylər var. Niyə görə bu qanı batırmağa çalışırlar? Niyə görə bu cinayətin üstünün açılmasını istəmirlər? Bu niyələri yəqin bir az düşüncəsi olan düşünsə, niyələrin altında nələr yatdığını bilər. Gəlin, indi mən sizi göstərim. Biz həmin hadisədən sonra, bugünə qədər də gördüyünüz kimi, bax, o zamandan bir dənə nə süpürgə vurmamışıq, nə təmizləmirik. Bu işin sonuna qədər, gedənə qədər, bu son ilkinin günahsızlığı sübut olunana qədər. Biz demişik, heç bir yerə əl vurmuşuq. Çünki yekun, əgər Azərbaycanda, ümid edirik ki, açılar, əgər Azərbaycanda bu cinayətin üstü açılmasa, bunu istənilən Azərbaycanın hüdudlarından qıraqda bu cinayətin açılmasına biz çalışacağıq. Ona görə ümid edirik ki, açılar. İnşallah dövlətimiz burada öz sözünü deyər ki, günahsızı tutmaq olmaz. Bax, bu otaqlarda
Bu otaqlarda buradan başlayayım. Bax, bu evin o yüzü, bax, kardondur. Sadəcə kardon. 30 il bundan qabaq kəsilmiş kardonla babam bu evi yarı bölmüşdü. Yarısını əmim gilə, yarısını bizə. Bəli, bura mülkdür, baba evində. Bunun o yüzündə də yaşayış var. Bax, burada qapı o zamandan... Onların qapısı da buradan açılırdı, amma o 30 il buradan qabaq bağlanandan bu qapını da bağladılar. Burada, o yüzden pıçıltı olan da burada eşitilir, burada pıçıltı olan da orada eşitilir. Hətta burada ayaqla yeriyəndə fikir verərsə aşağıda, sadəcə yeriyəndə aşağıda hiss olunur ki, orada yerimək var, adam var. İndi, və bunun da bir-bir izah edeyim. Baxın, qapıyı mən dəfələrlə göstərmişim. Dəyərli dostlar, İlkin Süleymanovun ərinin Qulyevanın saxladığı iddia edilən hüquq mühafizə orqanları tərəfindən bu otaqdır. Buyurun, Hamadan. Bax, dəfələrlə göstərmişik. Bizim çöldən bura, bizim bir yerimiz, bu hadisə qədər bizim, hətta mənim öz evimdə belə, heç yerdə biz qıfılın nə olduğunu bilməmişik. Heç vaxt. Kənd yeriydi, qapını örtür, içəri girirdik. Bu hadisədən sonra, amma tək biz yox, tüm kənd cəmatı qapısını bağlayır, darvazasını bağlayır, amma daim açıq olurdu. Bu evimizin, bax, uşaq çərdəydi də, düzdürmü? Əgər uşaq çərdəydisə, qapı çərdən açılan qapıdır. Çöldən bağlasan belə, qapı çərdən açılır. Bax, bu qapı çərdən açılır, asanlıqla açılır. Bu qapı çöldən bağlayıb get. Amma iki bir dəqiqə mən bu qapını açayım, çəkim açılsın, pis yox. Bunun heç bir, hətta onu dalını açan kim bura açılır. Və pəncərələrimizin dalında ruçkası yox idi, yəni bağlamaq üçün kilidi yox idi bu hadisədən sonra. Bax, bu hadisədən sonra artıq biz çox məlumatlar aldıq, çox planlar qurulduğunu bildik, eşitdik ki, evimizə uşağın tapılmayan sırğalarını atmağa çalışırlar. Məhz bu səbəbdən də biz tez buraları bağladıq. Çöldən içəri gətirib heç nə ata bilməsinlər. Qapıya da hər yerə, bağa, bağçaya, hər yerə kameralar qoyduq. Kameralar qoyduq ki, bax görün, bunu açan kimi açılır qapı. Bunun da o yüzü namestdir, yəni çardaqdır, namestdir. Asanlıqla bunu hopanıb hər yerdə... Pəncərənin bağlanmasının heç nə yoxdur. Heç nə yoxdur. Bunu, bura var, amma bunun da yoxdur. Görürsün, amma o birisində sapsim heç birində yoxdur. Pəncərə bağlanmır. Hətta evimizdə bura, indi atamın, anamın evlatları, üç bacı, üç qardaşı, hərəmizə buradan... Cehiz verilibdi, yəni pay verilibdi bir sözlə. Verilənə sonra burada 3 dənə dəst kravat olubdu çarpayı, hərəsində də bir dəst palas. Bir dəst, yəni yük yeri də olmayıb evinizdə. Yük də olmayıb deyəsən, yükün arxasından mı gizlətdin və yaxud şqafımız da olmayıb. Hətta bu şqafda gördüyünüz kimi papamın köhnə kitabları vardı. Bu, əgər bu şqafda uşaq gizlətmək mümkün olacaq enliliyi olsa deyərdilər burada gizlətdim, onu da deyərdilər. Amma baxdılar ki, burada eni... Mümkündür də o uşağı saxlamışıq. Burada qapıdır. O yüzü, arxası, bəli, arxası bağlı qapıdır. O yüzü də çəkiblər, o öz remontdur. Demək nə tərdir? Kardonla hörüktür, kardonlanıbdır, hörülübdür. Üstündən də aboylanıb da gəlin otağıdır o yüzü. Yəni, o yüzə çıxış yoxdur. Bu illərdir, mən bu evi belə görmüşəm, illərdir. Yəni ki, burada... Hadisədən sonra. Polun sökülmə səbəbi çox gülünc bir vəziyyət alınmışdı. Polun üzərindən heç nə alınmadı, heç nə tapılmadı. 47 gün iddia olunan bir halda ki, uşaq burada yaşayıbdı. Burada uşağa aid heç bir nümunə tapılmadı. İndi sonradan polu sökdülər ki, bəlkə altda qan tökülübdü. Bu da gülünç bir vəziyyət deyilmi? Bugünkü texnikanın bugünkü inkişafı zamanı, elmin belə inkişaf etdiyi bir zamanda bax, o ora qan, bugün qan tökülmüş olsa onun nə qədər təmizləsən də ləkəsi qalırmış. Bax, bu evdə uşağa aid 47 gün yaşamış bir uşağa aid heç nə tapılmadı. Əslində 47 gündə bu uşaq bu evdə yaşamışdırsa ona aid hər bir detallarının tapılmalıydı, düzdür mü? Həm də ki, 47 günü mən belə düşünürəm, mən mütəxəssis deyiləm hüquq sahəsində. Mən belə düşünürəm ki, əgər həqiqətən cinayətkar axtarsaydılar, 47 gün qapalı bir məkanda uşaq saxlanılmışdı və qapını açanda orada bir natəmizlik qoxusundan belə duyulardı, elə deyilmi?
2-7 gün ərzində uşaq təbii ehtiyatlarını nə fərqləşdirir? Təbii ki, tələbatları var idi onun. O tələbatları nəyinə yerinə yetirdi? Necə? Həm də soyuqda, üzr istəyirəm dönə-dönə. Canlı insanıq. Hər birimizin məlum məsələdir ki, hər birimizin Allah tərəfindən qoyduğu bir qaydalara üzrə yaşayırıq da. Belə tələbatlarımız var. O soyuqda. Necə oldu ki, o körpə uşaq? O soyuqda burada... Necə deyim, ifadə eləməyə də xəcalət çəkirəm. Bir ləkəsi, işəməsinin bir ləkəsi belə olmadı mı? Onun başqa tələbatları qalsın, saçından bir dənə teli tapılmadı mı? Liflər, bugün mənim paltarımda lif çıxıb, halbuki mən o uşağı, valla billah, özüm də dəhşətə gəlirəm. Biz hansı dövrdə yaşayırıq, hansı hüquq mühafizə orqanlarının idarə etdiyi bir dövrdə yaşayırıq ki, bunlar... Mənim tanımadığım bir uşağı, onun böyük başını mən çox qəşək tanıyıram, böyük başından dərk demişəm, amma o kiçik bacılarını əsla tanımamışam. Üçü bir yedəndə bilirdik ki, bu şərfin uşaqlardır. Amma təhlükdə mən heç vaxt o uşağı tanımamışam. Mənim jaketimdə lift tapdılar, lift. O uşaq, mən o uşağı tanımadığım halda. Amma uşağın 47 gün yaşadığı palazda, yorğanda, döşəkdə, evdə liftdə olmadı. Heç bir şey aşkarlanmadı. Nə deməkdir? Bu, həm də bu paltarlarımız bizim Tovuz rayon polis şöbəsinə getmişdi. Orada paltarlarımızdan ilkinə qardaşım rayondan alıb gətirdiyi tuman köynəkdə belə lift çıxdı. Dəhşətli bir hadisədir ki, bazardan alınmış, bəli, ekspertiz zamanı ilkinə dedilər, sənin tuman köynəyində lift çıxıb. İlkin baxıb deyib ki, vəkillər də zəng elədi ki, ilkin deyir, bu tuman, ilkin tuman köynəyə yaxın durmur, mənim də ödəyir. Deyəndə Bəhruz dedi ki, qardaşım deymişdi, filan rəngli tuman köynəyini deyir, hə. Deyir, düz deyir, yazığın döyü, mən bazardan aldım, polis şöbəsində 3 gün qalanda. Dedilər ki, orada mənə dedilər, buna paltar gətirin. Mən də anam atam bilməsin deyin, getdim bazardan tuman köynəyi aldım, getdim ona verdim ki, geyinsin. İlkin nətər yəyə dursun ki, tuman köynək mənimdir. Bazardan alınan tuman köynəkdə lif nə cür çıxdı? Amma bu 47 gün qalınan yerdə lif çıxmadı. Bu nə deməkdir? Evin altı bura, evin altında burada bizim bankalarımız var, turşularımız var, toyuq cücəmizin kənd həyatında yaşayırıq, toyuq cücəmizin dəni var, suyu var və burada biz yaşayanda onlar bizə gələn momenti biz bax evimizin darvazamızın arxasını bağlayıb yatırdıq. Səhər tezdən saat 6-da qalxırdım anayla, həyəti hərlənirdim ki, görəsən indi nə oyun oynayacaqlar. Qalxanda görürdüm ki, məhlədə polisçiləri oturub. Bu nə qədər düzgündür ki, biz hansı ölkədə, hansı devirdə yaşayırıq ki, biz yata-yata, biz... Kənd həyatı evimizdə yata-yata qapımızı bağlayıb yatmışıq, qonşu darvazası, zaboru hər yan bağlı, bunlar zaborun üstündən belə hoppanıb oyun oynayırdılar bizim həyatımızda. Bu hadisəni 47 gündə İlkin Süleymanovun üstə qurdular və arabalar yığdılar ki, araba ilə gətirib qovdular, dam arabaları, heyvan arabaları. Heç nə hiss olunmadı, heç nə tapılmamış kimi gətdilər bir uşağın meydini oraya qoydular və Bilə bilmirik ki, də bugünkü gündə o meyit nərminə aiddir, aid deyil. Bizimcə aid deyil. Allaha məxsusdur ki, Allah özü açsın bu düyünü. Allah özü açsın bu düyünü. İlkin Süleymano bir gözəl mələklər mələyi, bir gözəl şəxsiyyətli oğul kiminsə qurbanlıq getdi, orada yatdı. Biz buna izin verməyəcəyik. Kənd sakini olaraq biz buna izin verməyəcəyik. Ölənə kimi biz bunun dalına sürünəcəyik. İnşallah Allah o zamana qoymaz ki, bu sirin, bu düyünün özünü özləri qorxacaq açacaqlar, inşallah. İnşallah. Ancaq bu kənd sakini biz evin nümayəndəsi ola-ola bizim qapımız döyülməliydi, gəlif hətta yoxlanırlar ki, də indi deyək ki, İlkin Süleymanov cinayətkardırsa da dediklərinə görə bu cinayətkarın qapısı döyülməli deyildimi? Qapıma gəlibsən, bir mən evdə olmasam belə qonşudan kənd sakini var, kəndimizin nümayəndəsi var, kənd sovetimiz var. Ondansa da gəlib bizim evimiz yoxlanılmalıydı və yoxlanılmadı. Gecə ilə gəliblər həyatımızda qurğu qururlar. Nəsə yandırıblar, aş süzər. Aş yoxlanmış oldu nərmin tapılandan sonra.
Nərmin tapılandan sonra nəyə lazım idi bu evlər, bu evli küçələr, bu küç bacalar yoxlanırdı. Gəlin, baxaq, görək, burada 47 gün uşaq saxlanılar mı? Xeyr. Və burada yerləndə o idmançı deyilən bir Nərmin balamız, körpəmiz, bu evin altında bizim kuxnamızdır. Polislər düşünübdür məhləmizə, dayının məhləsinə. Baxıram, gedirəm ki, belə səhər-səhər İlhamə xanım ev, dayızad Bakıdadılar, gediblər. Baxıram, aş süzən yandırıblar bir yanğını, aş süzəni qoyublar polisçiləri ağzına. Yandırılan bir dənə külün ağzına. Yaxınlaşıb deyirəm ki, bu nədir? Bu nə? O indi qurumusuz bu gecə. Saat 6-da, 7-də oyanıb getmişəm. Deyir ki, sən, mən qoymuşam bibi, deyirəm nəyə, əsasən qoymuşsan, nə oyun oynamışsan bu gecə, kutqa yandırmışsan, sırqa tullamışsan, neynəmişsən? Qayıdıb gülür, hi-hi-hi, mən sənlə, deyir, deputatlığa namizət vermişsənmi? Və ilkinin evləndirməmsiz, nə bizə lazımdır? Sizi kimi, o polis işçiləri kimi qurursuz evlənməkdənsə, qururu evlənməmək ondan şərəflidir. Onlar kimi polis işləməkdənsə, bugünkü gündə fəhlə işləmək hamısından yaxşıdır. Qururla, vicdanla, əllərini qoysunlar vicdanlarının üstünə. Bu evin altı 47 gün deyək ki, o Nərmin Quliyə burada saxlanılıbsa da dediklərinə görə, burada bir dənə saç tükü tapılmazmı mənim balam? Bir dənə saç tükü. Etiraf edirik ki, bir dənə saç tükü tapılsın buradan. O uşaq burada necə saxlanıldı? İlkinə biz çay süzəndə, ilkin o istəkanın qırağına baxıb o çay içirdi. Bugünkü gündə indi Nərminə baxacaq oğul oldu. Həyatı boyu əsla bu ola bilməz. Ola bilməz. Bu oyunu quranlar Allah balalarından çəkdirsin bu oyunu qrup başında duranlara. İnşallah da olacaq. Allah əzablarını verəcək sənə qurban. Bəli. Mən düşüm aşağı. Bəli. Siz burada hərəkət edin, görə yordan səs gəlir. Baş üstə, baş üstə. Necə istəyirsiniz elə. Allah bu düyünü tezliklə açsın inşallah. Saçlı olsun size de. Değerli dostlar, demek olar ki, əməllicə bu hissədə səs eşidilir. Məcər 47 gün ərzində bir uşağı burada saxlamaq mümkün isə bir otaqda bu evdə yaşayış olub kimsə eşitməyə bilməzdi, yəni mümkün deyildi. Mən bir şey də demək istəyirəm. 47 gün burada dedilər ki, ilkin uşağı burada əli qolu bağlı saxlayıbdı. Ağzı bağlı skoçdu saxlayıb. Dedim, yaxşı, bu hələ noyabr ayıdır, bura soyuqdur. Yanvar, dekabr, yanvar aylarına bura buz kimi olur. Məsələn, bura gəlirdilər, hətta yoxlamaya gələnlər burada yaza bilmirdilər. Heç nəyə, bircə dəqiqə duran kimi deyirdilər, donduq, öldük. Çünki bura gün döyməyən tərəfdir, bura günəş şurası düşmür. Hətta qış belə olsa, biraz günəş şüası düşəndə hava biraz haradasa sına bilir, amma belə ümumiyyətlə bura çox soyuq yerdir. İlham xan, belə bir sual verin. Noyabr ayının 20-sindən yanvar ayına qədər evdə kim olur, kimləri olur? Mən, birinci mən.
Mən müəllim məşğul edir. Burada məşğul otağında göstərəcəm. Hər gün, bircə bazar gününə başqa, mənim hər gün saat 2-nin yarısından saat 7-yə 8-ə işləyəm işə qədər. 6 hər gün 3 qrup məşğələm olubdur. Qruplarım biri çıxanda tan, o birisi uşaq yığılır. O çıxandan sonra o birisi qrup uşaq gəlir də. Bu gün də mən məşğələ deyirəm. Yenə də məşğələ saatımı görə bilərsiniz. Hər bir bu gün məhkəməyə görə mən məhkəmə bugünkü məşğələlərimi bazar gününə təxirə salmışam. Yerdə qalan hallarda mən daim məşğələ keçmişəm. Burada 47 gün insan bayaq da deyirdim ya 47 gün burada atam insult keçirirdi oktyabrın 12-sindən mən bu evə köçmüşəm. Mənim özümü şəxsi evim var. Lakin atam, anam insultlu insana baxmaq lazım idi. Düzdür, sızma. Hansı baş verməmişsən qaba. Qaba, oktyabrın 12-sindən mən bu evə köçmüşdüm. Çünki mən dəfələrlə mənim atamın oma sümüyündən sümüyü qırılıbdı, qılçası. Bir il mən keçmişəm, köçmüşəm bu evə onun ayağa qaldırana qədər. Anam onkoloji əməliyyat keçib, yenə bir ildən çox gəlib, mən o qalmışam, onu ayağa qaldırana qədər. Çünki mən öydə evlatlarım, bir də mən özüm olmuşam. Ona görə o biri bacılarım evlidirlər, ailəsi var, qaynatası, qaynanası. Amma mən tək olmuşam evlatlarımla. Ona görə daim bunların bu problemlərinə həmişə mən qaçmışam. Onda da... Bir dəqiqə izin versəz. Burada ayın 6-sı günü. 6-sı günü Nərmin deyək ki, o cəsəd Nərminin cəsədi aid isə də o uşaq orada tapılanda İlkin Süleymanov ölü yerində olub Gəncədə. Və saat 5-6 radələri arasında, bax bu aralarda dəqiq deyəmərəm, Şərif Quliyevlə mağazinin qalanında söhbət ediblər və qonşunun maşınınla gediblər. İlkin Süleymanov necə idmançı bir qızı burada qoydu, ölü yerinə getdi. Həmən ki günü toylara gedib. Bəli, toylara gedibdi. İlkin toylara səhayalar yazıbdı. Çəkir, çəkiliş gedir. Deyir ki, İlkin Süleymanovla Murad nə gəzirdi səmən ki günü qəbirsanlıqda? Öldürüb basıra bilmədiz, yandırdı səyyətinizin ağzına qoyduz deyə haykırdı. Və gəlin görək, bu o qədər mi asan idi? İlkin onu 47 gündə alim uşaq bunu burada saxlaya bildi. Onca dəqiqədə bunu itirə bilmədi. Gəlin, sual verir. Və həmənki günün, dekabrın 16-sı günü idmançı qızı İlkin Süleymanov burada qoydu. Nərin final restoranına siyaha yazmağa gedir. Axşam ciyər axşamda olur, sabah siyahan hamısı. Gəlib, gecə. Açılacağı səhərə saat 2-də gəlib siyahanı təhsil edir. Açarsız, qıpılsız bir yerdə. Açarsız, qıpılsız bir qapıda idmançı bir körpə burada necə ağzı bağlı dura bilərdi? Ağzı açıq, ağzı bağlı. Ağzımızı bağlasaq belə əyağımızla tapıldadardıq. Bax, təbii ki. Və 13-cü kanal burada qıza deyir ki, Aynurə Şuya, qızın anasına deyir ki, siz nə bilirsiniz ki, Muradla İlkin qəbirsanlıqda kim görür? Açıqlayaq kim görür bu izinə düşək? Qaydıf deyir ki, biz demirik ki, bizə yuxarıdan deyirlər, biz də deyirik. Bizə maraqlı olan budur ki, o yuxarıdan bunlara təzyiq edən kimdir, bunun başında nədir duran? Məhkəmədə isə, məhkəmədə sual verildi ki, ona deyirsən ki, Murad qəbirsanlıqda İlkinlə nə gəzirdiniz? Ay İlkin, Muradla qəbirsanlıqda basırmağa mı getmişdiniz, yəni bu mənada? Dedim, mən elə şey deməmişim. Halbuki YouTube-da, sosial şəbəkələrdə. Ananın özünün danışdığı var. Elə danışmır. Və 17-si dekabrda da ilkin bugün bu oyunu alınır. Ciyar axşamında olub. Mənlə 75 dənə cücüyü mən qızardana qədər ilkin yanımda olubdu. Mənlə gedib gələn uşaq bu ağzı vakıfılsız, haçarsız bir evdə necə duyana bilərdi o uşaq? Bundan əlavə, əgər 47 gün uşaq buradaydısa, 47 gün uşaq burada körpə uşaq qorxmamaq anlayışı mümkünsüz bir şeydir. Gecə tək olan adam necə səsini çıxartmayıb, qorxub səsini çıxartmaya bilər? Ağlayar da ən azından ağlayar, qorxusundan nədə vahimələnər. Və bu, deyilər, ağzı skoçda olubdur. Ağzı, mən dəfələrlə dedim, ağzı skoçda olubsa, bu insanın qışın soyuğunda burnu ən azından 2-3 gün soyuqda qalan insan xəstələnir. Qripləyir, burnu tutulur. Yaxşı, burnu tutulmuşdursa, bu ağzı skoçda necə oldu bu nürəyət?
avtomatik partiyi öldürmədi, ağzından qan açılmadı. Ağız açıq idi sa. Valideynləri onlara hamısı belə, hamısı çox rahatdılar. Çox nənəsi də belə, anası da belə, atası da belə, çox kənddə, küçədə, çox arxayıncasına gəzirlər. Nəyə arxalıdılar bilmirik, nəyə güvərləniblər bilmirik, nəyə kürəklənirlər onu da bilmirik. Çox rahat, çox arxayın, çox da belə əvvəlki yaşamına baxanda gəl gələk bugünkü yaşamına da baxaq. Onlar işləyə-işləyə bu yaşamda yaşaya bilmirdilər. Bugünkü gündə işləmirlər, belə Eurosalon öy yığdırıblar, eşik yığdırıblar. Əgər ağzı açıq, əgər ağzı açıq idisa, necə oldu səsini çıxartmadı? Bu mümkünsüz bir şeylərdir. İlkin daim bunun yanında durmurdu ki, əgər ilkin saxlamışdısa. Yaxşı, ilkin saxlamışdı, buyurun, hanı sübütləriniz? Və özləri də gördü ki, ev təmizlənməyib. Yəni, bunu təmizlənməyib, təmizləməmək özləri çox qəşə bilirdi ki, günahsız insana yükülürlər. Bunu özləri, bir var bilmədən bir səhv eləyərsən, bir də var bilə-bilə bir səhv eləyərsən. Bilə-bilə özləri bu oyunu oynadı. Bugünkü gündə çalışdıqları odur bu cinayətin üstü açılmasın. Axı, cənab prezidentə raport veriblər. Bu raportun altından necə desinlər ki, biz günahsız insana yükülürük bunu, yükləmişdik. Bunu deməmək üçün bugün biz də bilirik, çalışırlar. Var qüvvələrlə çalışırlar ki, bu həqiqətin üstü açılmasın. Və biz də var qüvvəmizlə çalışacağıq ki, bunun sonuna qədər açılsın, bu cinayətin üstü açılsın. Və bu işi ilkinin boynuna qoyanda bütün kəndi blokad yaldılar. Polis işçiləri belə burnumuzu qoymadılar, qapıdan çölə çıxartırlar. Özümüz dedektiv olub getmişik. Təşəkkür edirik. Biz sizə təşəkkür edirik.